Hə, bir dənə saxla onu zəhmət olmasa. Dostlar, baxın. Dostumuzun burada saçın, baxın, perma eləmişik. Görün necə gözəl, səliqəli formada perma olub. İndi də havalandırma edirik ki, dostumuzun saçı biraz istidə qalmalıdır da, bunun yəni vəziyyəti budur. İndi burada nə edirik? Bu qardaşı taxdıq, sən işimi işləyəsən 5 dəqiqə səbirli ol. Deməli, burada sizə keratinimizi göstərirəm. Keratin eləyib açmışıq saçı. İndi nə vurmuşuq saçına? Luxes keratindən istifadə elədik ki, saçı daha da keyfiyyətli eləyək. Çünki Luxesin tərkibində nələr var? Həm qidalanma var, həm də D vitamini var. Görürsünüz, vurmuşuq həm qidalanma, həm də D vitamini. Qidalanma da deyəcəksiniz ki, nə üçündür? Qidalanma, qoy deyim sizə nə üçündür. Qidalanma dostlar onun üçündür ki, sizin ölmüş saçınız var, saralmış saçı var, fenlə yandırırsınız, qızardırsınız, bozardırsınız və o saçları bərpa eləyir. D vitamini o kim deyir, keratin vurursa saç tökülür. Və o tökülmənin qarşısını alır. Əksinə keratin tökülən saça xeyirdir. Çünki hər bir insan var, onda keratoz olur. Və bunu deyim biləsiniz. Öpürəm sizi, var olun, keratindir, permadır, saç kəsimləri ilə bağlı. Kimlər istəsə, bizim bir də nömrəmiz var, o ilə əlaqə saxlasın, gəlsin. Onu da vurğulayım ki, dostlar, keratinlə permanı endirmə salıb 50 manat eləmişik və hər birinizi də gözləyirik.